Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Binəqədidə Çağırış məntəqəsinin düz yaxınlığında, yaxın ərazisində iki otaqlı bir həyət evinin satışa çıxıb. Hörmətli izləyicilər, Allah ev olmayanlara gözəl evlər qismət eləsin. Sona qədər izləyin ki, ev haqqında sizə məlumatlarımı verim. Evin qiymətini videonun son dəqiqələrində sizə təqdim eləyəcəm. Nəzərinizə çatdırım, gördüyünüz kimi bu ev qoşa daşdan inşa olunub. Həyətyanı sahəsidir. Bax buradan giriş hissəsidir. Buradan giriş qapısıdır. Gördüyünüz kimi bax belə daxil olursunuz elə. Bu da həyətyanı sahəsidir. Böyrünə də keçmək mümkündür. Evin üstü paketdir. Bunu da nəzərinizə çatdırım hörmətli izləyicilər. Pəncərələri tam rahat işıqlıdır. İki otaqlıdır. Bax buradan daxil oluruq evin içinə. Həyəti bir dənə də buradan belə rahat çəkirəm. Paltar sərmək üçün, oturmaq üçün belə balaca bir həyəti var. Buradan daxil oluruq belə evin içinə. Ev koridor sistemindədir, dəhliz sistemindədir. Gördüyünüz kimi də bura bir otaqdır. Əslində hörmətli izləyicilər, hansı kvadratlar demək olar eynidir. İstəsiniz buranı zal eləyin, istəyirsiniz oranı zal eləyin. Gördüyünüz kimi bax kombi sistemləri də hamısı qaydasındadır. Demək, burada qonaq otağıdır, nəzərdə tutulub. Gördüyünüz kimi də qonaq otağı bax belədir. Burada bəzi şeylər var ki, ev sahibi onlar da yapışdırıb, yəni verib, düzəldib verəcək. Yaşayışlı ev olub, sadəcə evi boşaldıblar, satdığa çıxardıblar. Bunu da nəzərinizə çatdırım, hörmətli izləyicilər. Mətbəx mebeli burada hazırdır. Burada mətbəx hissəsidir. Pəncərələrdən tam rahat evin içinə rahat işıq düşür. Gördüyünüz kimi də bura mətbəxdə hardasa bir 9 kvadrat olar. Təxmini ölçü deyirəm, hörmətli izləyicilər. Buradan da daxil oluruq. Birbaşa burada sanuzel hissəsidir. Sanuzeldə gördüyünüz kimi hörmətli izləyicilər, təmir vəziyyətdədir. Aksesuarlar zat hamısı qoşulu vəziyyətdədir. Hörmətli izləyicilər, ev üç otaqlıdır, qoşa daşdır. Qazı, su, işıq, kanalizasiya zadı hamısı qaydasındadır. Kimlərsə evi satmaq istəyirsə 055 389 38 08 nömrəsi ilə əlaqə saxlasın. Evlərin satılmağına köməklik göstərə bilərik. YouTube'da, Instagram'da, TikTok'da Seç Al Əmlak səhifəsinə daxil olursunuz. Orada istədiyiniz qiymətə evləri izləyə bilərsiniz. Evlər hamısı kodlaşdırılıb, kodları götürmək yaddan çıxmasın hörmətli izləyicilər. Demək, evin qiyməti start qiymət kimi 55 mindir. Real alıcı olsa endirim olmağına olacaq. Bunu da nəzərinizə çatdırım ki, birbaşa sahibi ilə görüşəcəksiniz. Son sözü hörmətli izləyicilər, ev sahibi deyəcək. Evin içində olan o xırda-para işlər hamısını ev sahibi düzəldib təmir eləyəcək. Bunu da nəzərinizə çatdırım. Sona qədər izlədiyiniz üçün də təşəkkür eləyirik. Allah ev olmayanlara gözəl evlər qismət eləsin. Allah alanı da xeyir versin, Allah satana da. Yenə qeyd eləyirəm, Binəqədinin Çağırış məntəqəsinin yanındadır. 55 min start qiymətdir. Real alıcı olsa endirim olmağına olacaq. Birbaşa sahibi ilə görüşəcəksiniz. Son sözü hörmətli izləyicilər, ev sahibi deyəcək. Sona qədər izlədiyiniz üçün də təşəkkür eləyirik.